Əziz qaxılar, dəyərli seyircilərim, bugün Qax rayonunun Güllük kəndindəyik və Güllük kənd sakinləri ilə görüşlərə gəlmişik. İlk öncə Güllük kəndinə gələrkən kəndin Şəhidlər xiyabanını ziyarət etmək qərarına gəldik. Güllük kəndi Qax rayonunun ən böyük kəndlərindən biridir və Dağlıq Qarabağ müharibəsi zamanı, birinci Qarabağ savaşı zamanı Qax rayonunda ən çox şəhid verən bir kənddir və Güllük kəndi bir gündə 6 şəhid verən bir kənd kimi yaddaşlarda qalıb və bugün Güllük kənd Şəhidlər xiyabanındayam. Güllüklü şəhidlərimizi, məzarını ziyarət elədik, ruhuna dualar oxuduq. Düşünürəm ki, vətənimizin bütövlüyü uğrunda canından fəda keçmiş, bu fədakar oğullarımızı ziyarət etmək hər birimizin müqəddəs borcudur. Mən bugün Güllük kəndində ilk dəfə Şəhidlər xiyabanını ziyarət edirəm və onların ruhuna dualar oxuduqdan sonra bugün Güllük kəndində qapı-qapı gəzərək Güllük kənd sakinləri ilə görüşəcəm, onların qayğıları ilə maraqlanacağım və bütün görüşlərimdə, bütün çıxışlarımda, seçki öncəsi, bütün müraciətlərimdə hər zaman qeyd eləmişəm. Bu vətənin, bu dövlətin uğrunda canından keçmiş şəhidlərimizə, qazilərimizə və onların ailələrinə daha çox diqqət və qayğı göstərməliyik və deputat seçiləcəyim təqdirdə, Milli Məclisdə Qax rayonunu təmsil edəcəyim təqdirdə də hər zaman şəhid və qazi ailələrinə diqqətimi, qayğımı əsirgəməyəcəm. Allah şəhidlərimizə rəhmət eləsin, Allah onların ailələrinə, yaxınlarına səbir versin, Allah dövlətimizi qorusun, Allah prezidentimizi qorusun.